Kukuğu mənim işimə gücümə bax da, o boyda verişdən çıx gəl. Sonra evdə bu boyda uşaqla oyna. Kukuğu. Kızım bunun axırı necə olacaq? Kukuğu, yaxşı, kukudan da qayıdım sənə ki, daha rahat olasın. İndi birinci bəlini qoyuşam. Sonunu ya da kuku. Kukunu kaldır da. Bu işte kukudu öyle, bu kakadı. Kaka. Kaka kuku. Görüm az. Ne sardı ben emmi? Yaşlı. Doğru doğru. Ben kızı ellerim biraz istedi. Eller. Pişt. Pişt. Qalbi. Hə, belə nə tərdi bələkdə? Hə, nə şey? Hə, onu uzan qal belə. Nə tərdi qalbi? Yaxşı, sağ ol ürəyim. Sağ ol.